Damla Neşriyatı, 1. Sinif Mentik, Beyin Gimnastikası kitabı, sayfa 66, sual 4. Bu sualımız şekiller bölmesine aittir. Bize 2 adet koordinat müstevisi verilmiştir. Bu koordinat müstevilerine baksak görürük ki, ilk koordinat müstevisinde hərflərin birleştiği nöqtələr göstərilmişdir. Amma ikinci koordinat müstevisinde artık yuxarı hissedə olan hərflər figurlarla əvəz olunmuşdur və biz verilən figurların hansı hərfləri ifadə etdiyini müəyyən etməliyik. Bunun üçün biz nəyə diqqət edirik? Məsələn, görürük ki, hər hərfi dairə ilə birləşdirilmişdir. Dərhal birinci koordinat müstəvimizə nəzər salırıq. Burada H hərfinin A hərfi ilə birləşdirildiyini görürük. Deməli, bizə verilən bu dairə A'ya bərabərdir. Artıq B və C bəndində uyğunluğun pozulduğunu görürük. A bəndində ilk uyğunluq doğrudur. Daha sonra B hərfinin birləşdiyi nöqtə göstərilib. Birinci koordinat müstəvimizdə B hərfi F ilə birləşdirilib. Yəni, verilən figur F'ə bərabərdir. Görürük ki, A bəndində bu figurun F'ə bərabər olduğu göstərilib. Və nəhayət, bizim yalnız bir məhçul figurumuz qaldı. Bu figur C hərfi ilə birləşdirilib. Və görürük ki, birinci koordinat müstəvimizdə C hərfi ilə birləşdirilən hərif G hərfidir. Deməli, verilən bu figur G hərfinə bərabərdir. A bəndində bu uyğunluq da gözlənilib. Deməli, doğru cavab A bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.